İman dünyama badenir, hayatıma hususi bir zövk bəxşedir. Bir sözlə, iman yani saadet, xoşbəxtçilik. Saadet kəlməsi dini mətnlərimizə də keçib, səid kəlməsi. Məsələn, Əlbəin ziyarətnaməsi var, İmam Hüseyin Əleyhisselamın ziyarətnaməsidir. Həmən ziyarətnamədə biz belə oxuyuruq. Şhedu enneke eminullah. Şehadet veririk ki Hüseyin can sen cemiyete, beşere, dine hıyanet elemedin. Sen eminullahsan. İşte sa'iden. Biz şehadet veririk ki sen hoşbəxt yaşadın. Hazreti İmam Hüseyin hakkında olan ziyarətnamədən keçen bir cümləni dedim sizə. Biz şehadet veririk ki sen hoşbəxt yaşadın. Hoşbəxtliyi nədir sən onu anladın. Hoşbəxtliyi bu deyil ki çətinliyinə üzləşməyəsən. Onda olursan hoşbəxt. Xoşbəxtliyi budur, çətinliyi də gəlir, amma insan bağlanıb Allaha, itirmir özünü, sınmır, yıxılmır, möhkəm dayanır. Yalnız bu həyatı 70 ilindən əlaqələndirmir. Bu mənada zövq alır həyatdan. İşte səidən, sən xoşbəxt yaşamısan və mədəytə həmidən tərifə layiq yaşadın. İnsan da səni tərif edir, mələk də səni tərif edir, fələk də səni tərif edir, yer də səni tərif edir. Hara baxsaq səni tərif edirlər. Sən belə yaşamısan. Və mitdə fəqidən və məzlumən şəhidən. Bəli, sonda şəhid oldun, məzlum şəkildə dünyayı dəyişdin, amma səadətin sonluğu şəhadət oldu. Sən səadətlə yaşadın. Əba Abdullah haqqında deyilən söz. Bu dini mətnlərimizdə də belə səadət kəlməsi keçib. Yəni dinimiz bizi xoşbəxt etmək üçün gəlir. İstəyirsən xoşbəxt görsün. Belə sıxılan, belə əziyyətin xarab, belə şəkildə səni görmək istəmir.